Dünya İqtisadi Forumunun 4-cü Sənaye İnqilabı Mərkəzləri Şəbəkəsinin afilə edilmiş Azərbaycan Mərkəzinin yaradılmasına dair Azərbaycan Respublikası Hökuməti ilə Dünya İqtisadi Forumu arasında razılaşma imzalanıb. Sənədi Dünya İqtisadi Forumunun prezidenti Borge Brende, Azərbaycan Hökuməti adındansa İqtisadiyyat Naziri Mikhail Cabbarov imzalayıblar. Ticaret sahəsində yeni texnologiyaların tətbiqi sahəsində müvafiq təcrübə öyrənilir və həmin təcrübənin ölkəmizdə tətbiq olunması üçün müvafiq tədbirlərin görülməsi nəzərdə tutulmuşdur. Qeyd edim ki, 4-cü sənaye inqilabı texnologiyalarının sadəcə sənayedə deyil, iqtisadiyyatımızın bütün sahələrində tətbiq olunması nəzərdə tutulmuşdur. Eyni zamanda iqtisadiyyatın rəqəmsallaşdırılması üçün ekosistemin yaradılmasını təmin etmək məqsədilə müvafiq araşdırma və tədbirlərin həyata keçirilməsi planlaşdırmışdır. Ümumiyyətlə, 4-cü sənaye texnologiyaları avtomatlaşdırma və qarşılıqlı əlaqə ilə təcəssüm olunur və süni intellekt, əşyaların interneti, robotlar, dronlar, 3D çap, blockchain, eyni zamanda ağıllı şəhər və kəndlər, kiber təhlükəsizlik kimi texnologiya və konsepsiyalar üzərində qurulmuşdur. Qeyd edək ki, 4-cü sənaye inqilabının təhlili və koordinasiya mərkəzinin yaradılmasında əsas məqsəd 4-cü sənaye inqilabının yaratdığı imkanlardan maksimum istifadə edilməsi, ölkəmizin bu sahədə qabaqcıl dövlətlər sırasında qərarlaşmasının təmin olunmasıdır.